Aksiyaya gəlmək məqsədimiz uğurlanmış səslərimizi bərpas üçün. Bugün səhər təxminən saat 11-12 radələrində Ruslan İzzətin 90AF104 nömrəli markalı Toyota maşınından götürüb apardılar. Zənn edirlər ki, Ruslan İzzətin İlqar Məmmədovu və Arif Aslanı saxlamaqla bunlar insanların içində olan kimi nifrəti öldürəcəklər. Əksinə daha da qabarır. Biz mütləq xalqımızı bəyatı etməklərimizdən gələn necə səsləri qorunma söz verdik, indi də sonuna qədər gedəcəyik. Yəni, Ruslan İzzət tutmaqla bu millət çoxlu ruslanlar var ki, biz bu gidincənin qarşısını getməyimizə məqsəd qoymuşuq. Ama baxın, görün, bütün hər yerdə polislər, gələnlər məhvən aralarına doldurur. Biz sonuna qədər gedəcəyik, sonuna qədər gedəcəyik. Ruslan İzzətinə aparanlar mülkü geyimdədir, yoxsa nə deyib apardılar? Təqdim edədilər, götürür apardılar. Məlumdur. Hakimiyyət yanında zənn edir ki, Ruslan İzzətinə aparmaqla bu insanlar içində bir kinli nifrəti öldürəcək, gözü qapalı edəcək. Amma əksinə, millətin içində daha da böyük kinlər yaranır. Yəni, çıxış o, bu deyil. Əlaqə saxlaya bilmirsiniz mi aparılandan sonra? Daxili İşlər Nazirliyinə əlaqə saxladınız mı? Nə dedilər? Məlumat vermədilər. Onda yenə də əlaqə saxlayırıq, çalışırıq ki, yerini öyrənək. Bunlar fikirləşdirirlər ki, Ruslan İzzətini, İlqar Məmmədovu, Mehman Hüseynovu, Arif Azimov aparmaqla əs aksiyanın qabağını ala biləcəklər. Amma yəni, bilməlidirlər ki, yəni, əgər onlar bir gün bıraxılmayacaqsa, bu məsələdə bir baş hakimiyyət daşıyır. Yəni, gənclər də gördüyünüz kimi hər an hazırlar aksiya. Biz de yolları bağlayırlar, giriş çıxışı. Kimisə əgər namizəd vəzifəsi bilir, yəni siz buraxıla bilirsiniz. Mənim ağızda buraxmanın kim deyil, qarşı durmaya getmək istəmirik. Yəni istəyirlər biz provokasiya çəksinlər, belə bir çox danışırlar, belə provokasiya getməyəcəyik. Yəni məqsəd burada dinc aksiya kesilməkdir. Yəni bu şəkildə baş tutacaq bu aksiya. Yəni qalan cəmaatı gözləyir, dostlar zadlar. İnşallah gəlirlər və gələcəklər. Sağ ol. Biz burada 9 fevral 2020-ci ildə keçirilmiş parlament seçkilərinə etiraz olaraq yığışmışıq. Bu seçkiləri parlament seçkiləri, ümumiyyətlə seçkilər adlandırmaq olmazdı. Və biz etiraz olaraq Mərkəzi Seçki Komissiyasının qarşısında, binasının qarşısında getməyə qərarlıyıq və israrlıyıq. Və tələb edirik ki, bizim qarşımızdan çəkilsinlər. Gedək Məcahir Panahova, ləzzət verək biraz. Adam bizim orada olmamızdan ləzzət alır, özü bildirdiyi kimi. Və biz də israrlıyıq ora getməyə. Əzə artsın. Binəqədi 24 saylı məntəqə seçki dairəsində orada olan biabırçılıq, bəlkə də Azərbaycanda... 76-cı dairədə mən döyülmüşəm, mən. Niyə qoymursunuz məni keçməyə? Mən Salə Bayramovadır. Seçki dairəsi, 66 saylı dairəsində saxtakarlı tüm məntəqələrdə, tüm məntəqələrdə nəticələr qoymalıdır. Hamı Milatçı Bilali. Bəli, hamı Bilali. Hamı Milatçı Bilali. Namizədlər. Bura buraxın bizi Mərkəzi Seçki Komissiyasına gedirik. Haşəllən buraxın bizi. Mən keçəm. Haşəllən yoldan çəkilir. Haşəllən yoldan çəkilir. Sizin bu hərəkətiniz qanunsuzdur. Haşəllən yoldan çəkilir. Sizin qarşını kəsmir. Yoldan çəkilir. Sizin hərəkətiniz qanunsuzdur. Niyə? Haşəllən yoldan çəkilir. Seçki saxtalaşdırılır. Azərbaycan xalqının səsini oğrayanlara şərik olmayasın. Haşəllən yol açır. Bizə sizin kimi insanlar, sizin valideynləriniz, sizin bazı nəzərlərə yol açın, siz Mərkəzi Seçki Komissiyasına gedin. Siz də Azərbaycanlısınız, siz də aiddir. Siz də dairələrdə hamısı seçkilər ləğv olunmalıdır. Saxtakarlıq olun. Sungayt Birliği Seçki Dairəsindən
ən böyük saxtakarlıqların olduğu dairədə namizədəm. Dairənin namizədlərini yox, təklikdəm. Ümumilikdə ölkədə keçirilən bütün seçkilərin nəticələrinin ləğv olunmasını tələb edirik. Çünki bu cinayət hadisəsi bütün ölkə boyu müşahidə olunur. Təkcə bizim dairədə deyil. Namizəd olaraq şikayət etmək gedirik. Xaşəllik çəkilir yolda. Xaşəllik çəkilir. Biz mərkəz seçki komisiyasına gedirik. Bağla bura. Mehmet, bak kişi. Golları at. Benden güneş ver bura. İcazı ver. İteleme. Yavaş yavaş. Çekil kenara. Çekil kenara. Terbiyen olsun. Ha. Ayağımı yığıştır. Yığıştır ayağımı. Bir sürü terbiyesiz yıl götürür bura. Kesin. Nurlan gel bura. Kesin bu. Hayatımızı saftıran. Sağ olun. Sağ olun. Sakin. Sakin. Kardeşler icazı verin. Kesek devlet organımıza sözünü. Bura. Azat seçki! Azat seçki! Dokunulmazlığı da başlattı. Ortaya gir, ortaya gir. Ortaya gir. Bağla ortaya. O da götür. Gidin, gidin.